narkotik qəbul edib sükan arxasına keçdi. Çıxmadığı hoqqə qalmadı. Əlbəttə yol polisi belə bir duruma biganə qala bilməzdi. Beləliklə Neftçala da yol polisinin keçirdiyi reydi zamanı saxlanılan sürücü əməlli başdır özbaşınalıqla məşğul olub. Davam edə bilərik. Nəzarət profilaktiki tədbirlər zamanı narkotik vasitənin təsiri altında nəqliyyat vasitəsini idarə edən sürücü aşkarlanıb. Həmin nəqliyyat vasitəsini idarə edən rayon sakini Necat Ağayevin narkotik vasitə qəbul etməsinə dair şübhələr olduğundan o, tibbi müayinədən keçirilib. Müayinənin nəticəsində əsasən sürücünün narkotik vasitə olan marixuana istifadə etdiyi məlum olub. Həmin şəxs barəsində toplanmış materiallara hüquqi qiymət verilməsi üçün Neftçala rayon məhkəməsinə göndərilib. Polis məlumatına görə, aparılan monitorinqlər zamanı bir qrup gəncin dövlət qeydiyyat nişanı olmadan eləcə də avtomobili konstruksiya dəyişikliyi etməklə idarə etdiyi də üzə çıxıb. Qeyd edək ki, bəzi sürücülər qayda pozulduğunu təkrar olaraq törətdiklərininə görə cəzmələniblər.